Salam əziz izləyicilər, mən Rəngsaz Elşan Usta yenə sizinləyəm. Bugün biz Vaz 2107 markalı avtomobilin qabaq qapısını dəmirçi işləri görürük. Onu tək detal olaraq qraskalayacaq. Yəni, yes ilə belə qərara gəldik. Gəlin bir yerdə maşına baxaq. Deməli, Vaz 2107. Qapını sökmüşük. Dəmirçi görüb işlərini. Yaxşı da düzəldi, pis düzəltməyiblər. Kimdirsə, Allah canını sağ eləsin. Bu hissəni düzəldəcək. Bu hissəni indi epoksid şuraklöv qaldıracaq buna. Və sonra gözləyəcək qurusun. Ondan sonra başlayacaq sürtüb quruntunu vurmağa. Qapı tək olaraq qraskalanacaq, detallara perexod atılmayacaq. Çalışacaq ki, qraskanı dəqiqliyinə çıxardıq ki, yəni seçilməsin. Nə qədər də olmasa, yəni ağ rəngdə detal ayrı-ayrı vurulanda, yəni seçilmə ehtimalı 100%-dür. Yəni diqqətlə baxanda tam olaraq seçilir. Amma yenə də biz çalışacaq ki, yəni seçim olmasın. Bu videonu yenə qurumdan sonra sizə çəkib göstərəcəm. Hələlik bu qədər. Əziz izləyicilərim, maşını demək olar ki, qraskalamışıq. Polirovka eləməyəcəyik. Maşının deməli qapısı quruyub. Bugün səhər vurmuşuq, yəni qraskasını tam olaraq yəni qurumayıb, prosto yəni işləmək olur, yəni ruçkanı, şüşəni zadı yəni keçirtmək olur. Sadəcə olaraq biz misal ruçkanı çıxartmışdıq, şüşəni zadı çıxartmamışdıq, yəni qapı şüşədən aşağı qraskalanıb, yalnız üzdüyü qraskalanıb, deməli 3 sloy qraska vurmuşuq, dəqiq olaraq 3 sloy, 1 sloy tozlama gedib, 2 sloy belə vurulub, 1 sloy da sulu getmişik. Gəlin bir yerdə baxaq maşına. Maşını bu saat hal-hazırda çıxartmışam, bayırdadır maşın. Gördüyünüz kimi, əzizlər, bilmirəm nə dərəcədə buradan sizə çəkib göstərə bilirəm. Yəni, düzdür, biz burada yəni, ideal iş görməmişik. Bu sadəcə olaraq yəni, bir gün, iki günə olunan işdir. Amma yəni, qarantisi 80%-dir. 100% yəni qaranti vermək olmur belə işlərə. Yəni məsləhət görmürəm, yəni tez-tez, yəni malyarı, yəni mən olmayım qeyri-adi bir malyar olsun, yəni onu tələsdirəsiz və işi tez bazar ona gördürəsiz. Bilmirəm nə dərəcədə sizə çəkib göstərə bilirəm, amma ki, yenə də bacardığım qədər yəni göstərəcəm sizə. Yəni bu qapı təzə kraskalanıb deyə, yəni parlaqlıq onda daha çoxdur, yəni bu bursa qapılara nisbətən. Ona görə də əzizlər, yəni yəsi belə qərara gəldi ki, yəsi ilə daha doğrusu ki, yəni maşını tam olaraq, yəni bir detalını kraskalayaq ki, o birisi detallar, yəni kraskalanmayacaq, sadəcə bir detal kraskalanıb. Qapı üzdüyü zadı dəyişilməyib heç nə, prosta yəni külək əlindən aldığına görə, yəni bu hissə, yəni batıqlar var idi, yəni onları dəmirçi çıxardıb və biz öz işimizi görmüşük. Hələlik bu qədər. Təşəkkür edirəm izləyicinizə görə, minnətdaram, mənə maşına həvalə eləyirsiniz, çox sağ olun.